Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Xəbər verdiyimiz kimi əməkdar artist Tünzalə Əliyeva bugün səhər saatlarında Milli Onkologiya Mərkəzində vəfat edib. Topbuş bacının həmkarı Ülviyə Əliyeva axşam aza müsahibə verib. O bildirib ki, aktrisa sabah dəfn olunacaq. Atası Gəncədən gəlir. O gələndən sonra nəşi Heydər Əliyev məscidinə aparılacaq. Dəfn mərasimi sabah olacaq. Əvvəl deyirdilər ki, Gəncədə torpağa tapşırılacaq. Amma özü vəsiyyət edib ki, Bakıda dəfn olunsun. Övladı məzarını ziyarət edə bilsin. Qərar atası gələndən sonra veriləcək. Qeyd edək ki, sənətçinin bir qız övladı var. Allah rəhmət eləsin.